Ən ülvi duyğulardan biri də vətən sevgisidir. Bu sevgi bizə lap körpəlikdən, məktəb çağlarımızdan aşılanır. Ürəyi vətən eşqi ilə döyünən şagirdlərimizdən biri də 51 saylı orta məktəbin 6-cı sinif şagirdi Vəliyev Emildir. Balaca balamız Emil Qarabağ Azərbaycandır mövzusundə ən yaxşı təqdimat şeiri müsabiqəsində ictimai fəallığına görə təltif edilib. Qanlar tökülməsin, sülh olsun deyə, 30 il səbr etdik, bir təhər dözdük. Boş-boş danışıqlar fayda vermədi, səbrimiz tükəndi, düşmənə əzdik. Biz tarix yazırıq tarixə vətən. Bütün dünya görsün qüdrətimizi, yenilməz orduyuq, həqiqət budur. 44 gün ərzində biz qalib olduq, dağıtdıq başından qara buludu. Biz tarix yazırıq tarixə vətən. Qısa vaxt ərzində bildirər kimik, tanındı dostumuz, düşmənlərimiz. Səni təmizlədik yad ellilərdən, yaşına qərb oldu çəmənlərimiz. Biz tarix yazırıq tarixə vətən. İcazın vermədi kəstin aşmağa, yeşə danışanın kəstiyi sözünü. İti qovan kimi qovduq onları, sən o xor bahanın töşdük gözünü. Biz tarix yazırıq tarixə vətən. Səni borcumuzdur əziz tuturuq, iki doğulların şirin canıyla. Böyük yaradanın icazəsi ilə, səni vətən edən şəhid qanıyla. Biz tarix yazırıq tarixə vətən.